Martın 13-də saat 16 radələrində 1980-ci il təvəllüdlü İman Baxşəliyevin Xocavənd rayonunun işğaldan azad edilmiş ərazisində minaya düşməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Xocavənd rayon prokurorluğundan verilən məlumata görə aparılmış araşdırmalarla İman Baxşəliyevin kənd təsərrüfat fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə minaya düşməsi nəticəsində sağ ayağın topuqdan aşağı ətrafının amputasiyası və digər çoxsaylı xəsarətlər alması müəyyən edilib. Öz təsərrüfatımı saxlayıram, orada qoyun otarırdım. Həmişə qoyun otardığım yer idi. Yəni qoyun otardığım yerdə və getdiyim yerdə düşdüm minəyə. Sağ ayağım düşüb, dizdən aşağı ambulat olub. Sol buduma qəlpə batıb, əllərim, nəvim, üzüm. Şükür Allahın böyüklüyünə, yaxşıyam, salamatam. Xəstə 13-də, ayın 13-də, saat 17 radələrində, demək ki, heyvan otararkən miniya düşmüş, partlayış travması almış və ağır vəziyyətdə Azərbaycan Rəhmət Xəstəxanasına gətirildi. Tərəfimizdən müayinə edildi. Diaqnozu, demək ki, sağ aşağı ətrafın, sağ baldırın orta üçdə birinin travmatik amputasiyası, travmatik qopması, sol budun yuxarı üçdə birinin və sol əlin qəlpə yaralanması. İlkin tibbi yardım göstərildi və qısa hazırlıqdan sonra xəstə əməliyyata götürüldü. Sağ ətrafın yuxarı üçdə biri səviyyəsində ətraf amputasiya edildi. Yaralar, digər yara birincili işləndi. Xəstənin müalicəsi davam edir, həyati təhlükəsi yoxdur. Faktla bağlı Xocavənd rayon prokurorluğu tərəfindən araşdırma aparılır.